Vergi islahatları və vergi məcəlləsinə edilən əlavə və dəyişikliklər haqqında 3 saylı ərazi vergiləri idarəsinin direktoru Sərxan Məmmədov məlumat verib. 3 saylı ərazi vergiləri idarəsi rəsmisinin açıqlamasına görə ölkədə sahibkarlığın inkişafı, biznes mühitinin daha da yaxşılaşdırılması məqsədilə vergi qanunvericiliyinə çox mühüm dəyişikliklər edilib. Vergi məcəlləsinə dəyişiklikləri 5 əsas istiqamət üzrə təsnifləşdirmək olar. Bunlar sahibkarlığın dəstəklənməsi, vergidən yayınmanın və kölgə iqtisadiyyatının miqyasının azaldılması, vergi tutma bazasının genişləndirilməsi, vergi inzibatçılığının təkmilləşdirilməsi, mövcud və yeni veriləcək vergi güzəştlərinin səmərəliyinin yüksəldilməsi kimi istiqamətləri əhatə edir. Bildiyiniz kimi, vergi məcəlləsinə və sosial sığorta və eyni zamanda işsizlikdən sığorta haqqında qanunverici aktlarına dəyişiklik olub və qeyd olunan dəyişikliklər möhtərəm cənab prezident tərəfindən 20 dekabr 2018-ci il tarixdə imzalanıb. Və hər üç qanunvericilik aktına edilmiş dəyişikliklər islahatların ilkin mərhələsidir. Yəni islahatlar həm struktur islahatları, həm də qanunvericilik aktlarına dəyişiklikdən ibarət idi. Və ilkin olaraq qanunvericilik aktlarına edilmiş dəyişikliklərlə bağlı islahatların ilkin mərhələsi həyata keçirilmişdir. Yəni bundan sonra Nazirlər Komitəsinin qərarları qəbul olunmalıdır və Vergilər Nazirinin müvafiq normativ sənədləri qəbul olunmalıdır, bəziləri qəbul edilib. Yəni bu islahatların zərurəti ondan yarandı ki, möhtərəm cənab prezident Nazirlər Kabinetinin 2018-ci ilin 9 ayın yekunlarındakı iclasında vergi orqanları qarşısında tapşırıqlar qoydu. Və o tapşırıqlar kölgə iqtisadiyyatının səviyyəsinin azaldılması, həcminin azaldılması, uçuş sisteminin yaradılması, şəffaflığın və bərabərliyin təmin edilməsi, vergi mədəniyyətinin yüksəldilməsi, vergidən yayınma hallarının qarşısının alınması ilə bağlı idi. Və qeyd olunan tapşırıqlardan doğan zərurət və eyni zamanda vergi məcəlləsində və digər qanunvericilik aktlarında olan boşluqların tənzimlənməsinə ehtiyac var idi. Və bu tənzimləmələr islahatların zərurətini təşkil edir. Və bildirmək istəyirəm ki, qeyd olunan dəyişikliklərdən sonra məcburi dövlət sosial sığorta haqları və işsizlikdən sığorta haqlarının yığım funksiyası Vergilər Nazirliyinə həvalə edildi. Və hal-hazırda struktur islahatları davam etdirilir. Vergilər Nazirliyi mərkəzi aparatında struktur islahatları aparılıb və eyni zamanda vergi orqanlarında da bu nəzərdə tutulur. Və son Nazirlər Kabinetinin qərarına əsasən 650 ştat vahidi vergi orqanlarına verildi. Bu ştat vahidləri ilə də vergi orqanlarının ştatlarının sayı 2900-dən biraz artıq oldu. Və həmin ştat vahidlərindən bir yerdə vergi orqanları hal-hazırda həm vergi məcəlləsindən müəyyən olmuş vergiləri yığımına nəzarət edəcəklər və eyni zamanda sosial sığorta və işsizlikdən sığorta haqlarının yığımına nəzarət edəcəklər. Vergi məcəlləsinə əlavə dəyişikliklərlə bağlı ümumiyyətlə bildirmək istəyirəm ki, vergi məcəlləsinin 73 maddəsinə 300-ə yaxın dəyişiklik edildi. Vergi məcəlləsi 221 maddədən ibarətdir. Ümumi hissiyyə 31 maddə üzrə dəyişiklik oldu, xüsusi hissiyyə 42 maddə üzrə dəyişiklik oldu. Birinci istiqamət sahibkarlığın inkişafının dəstəklənməsidir. Yəni bu yenə də qayıtmaq istəyirəm əvvəlki islahatların zərurətindən yaranan bir məsələ idi ki, möhtərəm cənab prezident kölgə iqtisadiyyatının aradan qaldırılması, qeyri-rəsmi məşğulluğun aradan qaldırılması, sahibkarlara dəstək olunması ilə bağlı tapşırıqlar vermişdi. Yəni vergi məcəlləsinə əlavə dəyişikliklərdə sahibkarlığın inkişafının dəstəklənməsi önə çəkildi. Birinci istiqamət budur. Burada sadələşdirilmiş verginin dərəcəsinin bütün respublikada 2%-ə endirilməsi, yəni bildiyiniz kimi vergi məcəlləsində 2019-cu il yanvar ayının 1-nə qədər qüvvədə olan vergi məcəlləsində Bakı şəhərində yerləşən vergi ödəyiciləri, yəni orada olduğu və yaxud təsərrüfat subyektləri orada olan vergi ödəyiciləri sadələşmiş vergini 4% dərəcə ilə ödəyirdilər. Hal-hazır ki, dəyişiklikdən sonra Bakı şəhərində də bütün sahibkarlar, sadələşmiş vergi ödəyicisi olmaq hüququ olan sahibkarlar 2% dərəcə ilə vergini ödəyəcəklər. Və bu 90 minə yaxın vergi ödəyicisini əhatə edir. Sonra pərakəndə ticarət və İAŞ sahələrində nağdsız ödənişlərin stimullaşdırılması ilə bağlı nağdsız ödənişlərə güzəştlərin verilməsi tətbiq olundu. Yəni nədir bu güzəşt? Nağdsız qaydada aparılan ödənişlərin ümumi gəlirdəki xüsusi çəkisinə uyğun olaraq müəyyən edilən vergi 25% azaldılacaq. Digər bir dəyişiklik mikro sahibkarlıq subyektləri ilə bağlı idi, sahibkarlığın inkişafına, yəni yeni yaranan sahibkarlarla bağlı.
və startup layihəsində qoşulan, sonra kiçik orta biznes subyektlərinə aid olan klasterlər və klaster şirkətləri və onların iştirakçılarına aid olan güzəştlərdir ki, bunlar sahibkarın inkişafına dəstək verir. Bunlar barəsində bildirmək istəyirəm ki, mikro sahibkarlıq subyektlərinin Əhatə Dairəsi Nazirlər Komitəsinin qərarına müəyyənləşdirilib. 10 nəfərə qədər işçisi və 200 minə qədər dövrəsi olanlar mikro sahibkarlardır. Və həmin mikro sahibkarlıq subyektləri həm fərdi sahibkarlar, yəni fiziki şəxs olaraq rol alıb fəaliyyət göstərən fərdi sahibkarlar, həm də hüquqi şəxs kimi qeydiyyatdan keçən şəxslər sahibkarlıq fəaliyyətindən əldə etdiyi gəlirlərin və yaxud mənfəətin, hüquqi şəxslərdən mənfəətin 75%-dən azaddır. Yəni mənfəət vergisi 75% olaraq azaldılır. Mikro sahibkarlıq subyekti olan hüquqi şəxslərin və fərdi sahibkarların əmlak vergisini ödəməkdən azad edilməsi vergi məcəlləsində nəzərdə tutulub və mikro sahibkarlıq və kiçik sahibkarlıq subyektləri olan hüquqi və fiziki şəxslərin startap şəhadətnaməsi aldığı tarixdən 3 il müddətində gəlir və mənfəət vergisindən azad olması vergi məcəlləsində nəzərdə tutulub. Bu dəyişikliklərin hamısı sahibkarlığın inkişafının dəstəklənməsi ilə bağlı idi. Və eyni zamanda qeyd eləmək istəyirəm vacib dəyişikliklərdən biri inzibati şikayətlər zamanı və məhkəməyə edilən şikayətlər zamanı əgər vergi ödəyicisi əlavə dəyər vergisinin qeydiyyatında idisə və hesablamaları ona hesablanan vergilər əlavə dəyər vergisindən idisə, həmin vergi ödəyicilərinin bank hesablarından vəsaitin tutulması dondurulurdu, yəni şikayət elədiyi vaxt ərzində, vergi ödəyicisi şikayət etdiyi təqdirdə. Lakin depozit hesabından vəsaitlər silinirdi. Hal-hazır ki, dəyişiklikdən sonra depozit hesabında da vəsaitlər dondurulacaq, yəni şikayət qəbul ediləcək, baxılacaq və onun nəticəsindən asılı olaraq ya vergi silinəcək və yaxud şikayət ərizəsi üzrə qərar qəbul edilib, həmin vergi ödəyicisində hesablanmış vergi ləğv olunacaq. Və KOP klaster şirkətlərindən verilmiş güzəştlər var. 7 il müddətinə KOP klaster şirkətləri mənfəət torpaq əmlak vergisindən azaddırlar və istehsal və emal məqsədləri üçün texnikanın gətirilməsi, texnoloji avadınların və qurğuların idxalı əlavə dəyər vergisindən azad olub. Eyni zamanda bildirmək istəyirəm, KOP klaster şirkətlərinin iştirakçıları olan fərdi sahibkar və hüquqi şəxslər isə 7 il müddətinə gəlir və mənfəət vergisindən azaddırlar. O şərtlə ki, həmin əldə etdikləri gəlirləri kapital xarakterli xərclərin çəkilməsinə yönələn hissəsi daha düzgün bu formada olar desək. Digər bir məsələ ədəbi məqsədlər üçün qeydiyyata alınmayan və dövriyyəsi ardıcıl 12 ayda, 12 ay ərzində 200 mindən aşağı olan vergi ödəyicilərinin təsisçiləri və səhmdarları həm hüquqi şəxslərdə, həm fiziki şəxslərdə. Yəni, hüquqi şəxs təsisçi və səhmdar ola bilər, eyni zamanda fiziki şəxs. Hər ikisi dividenddən ödəmə müddətində vergilərdən azaddırlar. Digər bir məsələ, mikro və kiçik sahibkarlıq subyektlərində sürətli amortizasiya normalarının tətbiq edilməsidir. Vergi məcəlləsinin 114-cü maddəsində amortizasiya normalarını qeyd olunub və hər bir belə deyək, əsas vəsaitlər üzrə amortizasiyanın faiz dərəcələri müəyyənləşdirilib ki, hansı faiz dərəcəsindən amortizasiya norması tətbiq oluna bilər. Məsələn, belə deyim, əvvəllər 2019-cu ilin yanvarın 1-nə qədər olan, dəyişikliyə qədər olan qanunda texnikalar üçün, nəqliyyat vasitələri üçün deyək, nəqliyyat vasitələri üçün 25% amortizasiya norması nəzərdə tutulurdu. Bu amortizasiya normaları da tətbiq olunan dərəcələr xərclərə əlavə edilirdi. Yəni, vergi ödəyicisinin gəliri varsa, gəlirdən çıxıb xərclərə əlavə edilirdi. Yeni dəyişiklikdən sonra həm sahibkarlığın dəstəklənməsi üçün müəyyən olunan bu dəyişikliklərdən sonra mikro sahibkarlıq subyektləri müəyyən olmuş amortizasiya normalarına 2 əmsal, kiçik sahibkarlıq subyektləri isə 1.5 əmsal tətbiq etməklə amortizasiya normalarını tətbiq edəcəklər. Əsas vəsaitlər üzrə amortizasiya normalarını tətbiq edəcəklər. İkinci istiqamət kölgə iqtisadiyyatının aradan qaldırılması, həcminin azaldılması, eyni zamanda vergidən yayılma hallarının qarşısının alınması və şəffaflığın təmin edilməsidir. İslahatlarla bağlı suala cavabda qeyd etdiyim kimi, möhtərəm cənab prezident tərəfindən kölgə iqtisadiyyatının həcminin azaldılması barədə Nazirlər Kabinetində göstəriş verilmişdi və bununla bağlı vergi məcəlləsinə
101-ci maddəyə dəyişiklik olub. Yəni, bir çox maddələrə dəyişiklik olub. Yəni, sırf kölgə iqtisadiyyatının aradan qaldırılmasına bağlı. Mən bir neçə sadalamaq istəyirəm. Bunlardan birincisi, hamını maraqlandıran dəyişiklikdir. 101-ci maddəyə edilmiş dəyişiklikdir ki, 8000-ə qədər əmək haqqı, muzlu işlə əlaqədar verilən əmək haqqı, belə deyim, 8000-ə qədər olan hissəsi vergidən azaddır. Əvvəlki qanunvericilikdə 2500-ə qədər 14% gəlir vergisinə cəlb edilirdi əmək haqqı. Təbii, orada 173 manat çıxılırdı, yerdə qalandan 14% vergiyə cəlb olunma həyata keçirilirdi və 2500-dən yuxarı əmək haqqı da isə 25% idi. Amma son dəyişikliklərdən sonra 8000-ə qədər ümumiyyətlə gəlir vergisi tutulmayacaq. Yəni 14% ki, 2500-ə qədər tuturdu, 2500-dən sonra 25% tuturdu, bu ləğv olunub. Verilən əmək haqqı ilə bağlı olan yük azaldılıb. Belə deyim, həm Dövlət Sosial Müdafiə Fonduna olan ödənişlər, üstəgəl gəlir vergisi birlikdə əvvəl 40% edirdi. Hal-hazır ki, dəyişiklikdən sonra isə yalnız 26%, yəni 22 işə götürəndən 22%, işçidən 3% sosial sığorta haqları və işçidən sığorta haqqı hər iki tərəfdən 0,5% o qüvvədə qalır, amma vergi məcəlləsində 14% gəlir vergisi tutulurdu, muzlu işlə əlaqədar gəlir vergisi o ləğv olub 7 il müddətinə. Bu da aiddir qeyri-dövlət sektorunda işləyənlərə və neft-qaz fəaliyyətindən əlaqədar fəaliyyəti olmayan təşkilatlara aiddir, müəssisələrə, daha doğrusu sahibkarı fəaliyyəti göstərən şəxslərə aiddir. Sonra ƏDV-nin qaytarılması mexanizmi. Bizim məcəllədə, daha doğrusu vergi məcəlləsində əvvəllər əlavə dəyər vergisinin qaytarılması proseduru var idi. Yəni, ticarət festivalları dövründə və kommersiya məqsədləri üçün olmayan xarici ölkələrin vətəndaşları əlavə dəyər vergisini qaytara bilərdilər, yəni ödədikləri əlavə dəyər vergisini. Və yeni bir maddə əlavə olunub. Bu, həm şəffaflığın, dövriyyələrin düzgün göstərilməsi ilə bağlı stimullaşdırma tədbiridir. İstehlakçılar, fiziki şəxs olan istehlakçılar vergi məcəlləsinin 165-ci maddəsinə əsasən ödədikləri ƏDV-ni, yəni hər hansı bir mal aldıqda ƏDV ödəyirsə, yəni əlavə dəyər vergisinin ödəyicisindən hər hansı bir mal aldıqda. Bu, təbii ki, aiddir VÖN-ü olmayan şəxslərə. Mal aldıqda nağdsız hesablaşmalar üzrə, yəni bank kartları vasitəsilə hesablaşma edirsə, yəni təqdim olunan mala görə ödənilən məbləq bank hesabı, bank kartları vasitəsindən isə 15% nağdsız hesablaşmalar üzrə əlavə dəyər vergisi geri qaytarılır. Nağd hesablaşmalar isə üzrə isə 10% geri qaytarılır. Yəni bizim istehlakçılara. Və eyni zamanda kölgə iqtisadiyyatının həcminin azaldılmasına bağlı tətbiq olunacaq maliyyə sanksiyalarında məbləği qaldırılıb. Yəni bu da inzibati tədbir olaraq nəzərdə tutulur ki, əvvəllər əmək müqaviləsiz işçiyə görə işə götürənə, hər bir işçiyə görə 1000 manat maliyyə sanksiyası tətbiq olunurdu. Hal-hazır ki, dəyişiklikdə isə birinci halda 2000 manatdır, ikinci halda 4000 manatdır, üçüncü halda 6000 manatdır. Burada bir şərt var ki, vergi məcəlləsinə əlavə dəyişikliklərin keçid müddəalarında qeyd olunub ki, bu sanksiyalar, yəni tətbiq olunan yeni sanksiyalar birinci halda xəbərdarlıq olunur vergi ödəyicisə, rəsmi xəbərdarlıq olunur. Yəni, bu dəyişikliklərin əvvəlki dəyişikliklərdən üstünlüyü də, birinci üstünlüyü də sanksiyaların, ilk növbədə tətbiq olunan sanksiyaların xəbərdarlığla əvəz olunmasıdır. Üçüncü istiqamət vergi tutma bazasının genişləndirilməsidir. Belə deyim, sadələşdirilmiş vergi ödəyicilərinin əhatə dairəsini məhdudlaşdırmaqla, aksizli malların siyahısını genişləndirməklə, aksiz dərəcələrinin artırılması ilə, sonra vergi məcəlləsinə edilmiş əlavə dəyişikliyə əsasən vergi hüququnda olmayan şəxslərdən nağd qaydada alına bilən mallara görə aparılan ödənişlərin ödəmə mənbəyində vergiyə cəlb edilməsindən vergi tutma bazası genişləndirilib. Və eyni zamanda hüquqi şəxs ləğv edilərkən xalis mənfəət hesabına alınmış aktivlərin ləğv vaxtı təqdim edilməsi də yenə də belə deyək, dividend anlayışına aid edilib. Burada da vergi tutma bazası genişləndirilib. Eyni zamanda biz həm vergi məcəlləsinə dəyişikliklərdə görürük, belə deyək, daha doğrusu vergi məcəlləsində edilmiş dəyişikliklər vasitəsilə vergi tutma bazası genişləndirilir və eyni zamanda vergi məcəlləsində edilmiş dəyişikliklərin bir qismi isə məlumatların alınması ilə bağlı vergi tutma bazasını genişləndirir. Məsələn, belə deyim, Azərbaycan Respublikası Prezidenti tərəfindən müəyyən edilmiş dövlət orqanlarının informasiya sistemlərində olan məlumatların
Nazirlər Kabineti tərəfindən müəyyən edilmiş hədlərdə vergi orqanlarına verilməsi. Yəni, bu məlumatlar əvvəllər vergi orqanlarına təqdim olunub. Bu dəyişikliklərdən sonra təqdim ediləcək və burada da vergi tutma bazasının genişləndirilməsi üçün əlavə mənbələr aşkar olunacaq. Yəni, bu formada vergi tutma bazasının genişləndirilməsi və vergi tutma bazasının genişləndirilməsi həyata keçiriləcəkdir. Dördüncü istiqamət vergi inzibatçılığının təkmilləşdirilməsi, o cümlədən vergi idarə etməsinin müasirləşdirilməsi ilə bağlıdır. Birinci misal olaraq buna qeyd etmək istəyirəm, yeni nəsil nəzarət kassa aparatlarının quraşdırılması. Bu kassa aparatlarının çeklərinin üzərində vergi ödəyicisinin, daha doğrusu fərdi fiziki şəxs olan istehlakçıların əlavə dəyər vergisinin qaytarılması üçün olacaq rekvizitlər var. Yəni, biz qeyd elədik, həm nağdsız qaydada qaytarılacaq bank kartları vasitəsindən, həm də nağd qaydada təqdim olunan çeklər vasitəsilə. Eyni zamanda bu yeni nəsil nəzarət kassa aparatları birbaşa Vergilər Nazirliyinin informasiya sistemlərinə qoşulacaq. Yəni, orada vurulan hər hansı bir nəzarət kassa aparatında vurulan çek avtomatik olaraq Vergilər Nazirliyinin informasiya sisteminə ötürüləcək. Və digər bir məsələ elektron qaymi faktura verməli olan şəxslərin əhatə dairəsinin genişləndirilməsidir və bu da vergi inzibatçılığının təkmilləşdirilməsi ilə bağlıdır. Digər bir məsələ vergi nəzarət tədbiri zamanı vergi ödəyicisinin uçot məlumatlarından fərqli məlumatlar əldə olunduğu təqdirdə biz əvvəllər bu məlumatları əldə etdikdə vergi ödəyicisindən ərizə tələb edirdik ki, ərizə versin və bildiriş göndərirdik ki, ərizə versin və ərizə əsasında bu məlumatlar dəyişdirilsin. Amma qüvvədə olan dəyişiklikdən sonra biz yenə də bildiriş göndərəcəyik ki, vergi ödəyicisi ərizə versin, uçot məlumatlarını kənarlaşmaları aradan qaldırsın, 5-3 günü gözləyəcəyik bu müddəti. Sonradan isə 3 gün ərzində vergi orqanının özünün səlahiyyəti var ki, vergi nəzarəti zamanı aşağı olan məlumatlar əsasında vergi ödəyicilərin uçot məlumatlarını düzətsin. 5-ci istiqamət vergi ödəyicilərinə tətbiq olunan güzəşt və azad olmaların əhatə dairəsinin genişləndirilməsi və səmərəliliyin artırılması, yəni iqtisadi səmərəliliyin artırılması. Vergi məcəlləsində baxdıqda biz görə bilərik ki, vergi məcəlləsində indiyə qədər edilmiş əlavə dəyişikliklərin hamısında vergi ödəyicilərinə güzəşt və azad olma tətbiq edilib və hər il bu güzəşt və azad olma daim artırılıb. Yəni, bu dövlətin siyasəti belədir. Bu ilki dəyişikliklərdə, yəni təkcə güzəşt və azad olmaların tətbiqi əhatə dairəsini genişləndirmək olmayıb məqsəd. Eyni zamanda səmərəliliyi artırmaq olub. Kənd təsərrüfatı, məsələn, qeyd etmək istəyirəm, kənd təsərrüfatı məhsullarının istehsalı ilə məşğul olan vergi ödəyiciləri ki, 2014-cü ilin yanvarının 1-dən 5 il müddətinə vergilərdən azad edilmişdir, ödənilməli olduğu vergilərdən, ödənilməli olan vergilərdən. Bu ilki dəyişiklikdə o daha 5 il müddətinə uzadıldı. Eyni zamanda yeni dəyişiklik olaraq özəlləşdirmədə iştirak edən investorların əmlak vergisinin, ödədikləri əmlak vergisinin onlara geri qaytarılması və yaxud sonraki ödəmələr hesabına aid edilməsi ilə bağlı dəyişiklik edilib vergi məcəlləsində 199-12-ci maddədir. 2022-ci ilin yanvar ayının 1-nə qədər özəlləşdirilən dövlət əmlaklarında ödəniləcək əmlak vergisi vergi ödəyicilərinə geri qaytarılacaq. Bir şərtlə ki, onun ödədikləri digər vergilər əmlak vergisi qədər olsun. Muzlu işlə əlaqədar gəlir əldə edən şəxslərlə bağlı dəyişikliyi var. Qeyd etmək istəyirəm, bu da səmərəli dəyişikliyidir. Bu vaxta qədər yalnız vəfat etmiş döyüşçülərin həyat yoldaşlarına muzlu işlə vergi tutulmalı olan aylıq gəlirin 400 manat hissəsində güzəşt edilirdi. Bu dəyişikliklərdən sonra onların övladlarına da bu güzəşt olunacaq. Və digər bir dəyişikliyi özəl yaşa obyektlərində müştərilərə xidmət göstərən şəxslərin, fərdi qaydada bərbər xidməti göstərən şəxslərin, fərdi qaydada dərzi fəaliyyəti xidməti göstərən şəxslərin sabit sadələşdirilmiş vergi ödəyicisi olmaq hüququ verilməsidir. Yəni, burada səmərəlilik ondan ibarət ki, bütün bu dəyişikliklərdə səmərəlilik ondan ibarət ki, vergi ödəyiciləri əldə etdikləri mənfəəti özlərinin kapitalları kimi sonradan istifadə edə bilsinlər və sahibkarlıq fəaliyyətini daha da genişləndirsinlər. Yəni, kənd təsərrüfatı məhsullarının istehsalçılarına indiyə qədər olan güzəştlərin nəticəsində biz baxsaq, görərik ki, yəni, hal-hazırda kənd təsərrüfatı fəaliyyətindən dövriyyələr kifayət qədər artıb. Bu, ona görədir ki, onlar vergi ödəməsinlər və bu güzəşt və azad olma onların sonraki fəaliyyətlərini inkişaf etdirmək üçün iqtisadi səmərə versin. Yəni, bu ilki dəyişikliklərin güzəşt və azad olma ilə bağlı olan istiqaməti iqtisadi səmərəliyə söykənib.
Vergi məcəlləsinə 218-ci maddəyə, yəni sadələşdirilmiş vergi ödəyicisi olmaq hüququ olan şəxslərin dairəsi 218-ci maddədə qeyd olunub. 218-ci maddəyə edilmiş dəyişikliyə əsasən, birincisi, vergi tutulan əməliyyatlarının həcmi 12, ardıcıl 12 aylıq dövrün istənilən ayında 200 mindən aşağı olan şəxslər sadələşmiş verginin ödəyicisləridir və 200 mindən yuxarı olan ticarət və ictimai yaşayış sahəsində fəaliyyət göstərən şəxslər isə 6-8% ilə sadələşdirilmiş verginin ödəyiciləridir. Bu, 2019-cu ilin yanvar ayının 1-nə qədər qüvvədə olan vergi məcəlləsində bu formadaydı. Lakin edilmiş dəyişikliklərdən sonra ticarətlə məşğul olan şəxslərin bu hüquqdan istifadə etmək hüququ olmayacaq. Yəni, sadələşdirilmiş vergi ödəyicisi 6% ilə sadələşdirilmiş vergi ödəyicisi kimi qeydiyyatdan keçmək hüququ olmayacaq. 200 mindən yuxarı təbii ki dövriyyəsi olan şəxslərə aiddir bu. 200 minə qədər olan ticarət və iaşə fəaliyyətində məşğul olan şəxslər yenə də könüllü surətdə mənfəətin, gəlirin və yaxud sadələşmiş verginin və yaxud könüllü surətdə əlavə dəyər vergisinin qeydiyyatına düşüb vergilərini ödəyə bilərlər. İkinci, məcburi nişanlanma ilə nişanlanmalı olan mallar istehsal edən şəxslər. Bu, vergi məcəlləsində yeni anlayışda əlavə olunub. Yəni, bunun dairəsi bundan sonraki qanunvericiliyi haqqında qəbul olunacaq. Məcburi nişanlanma ilə nişanlanma olan mallar istehsal edən şəxslər sadələşdirilmiş vergi ödəyicisi olmaq hüququ yoxdur. Sadələşdirilmiş vergini tətbiq eləmək hüququ yoxdur. Sonra istehsal fəaliyyətindən məşğul olan və 10 nəfərdən çox işçisi olan şəxslərin, sonra toptan ticarət fəaliyyəti ilə məşğul olan şəxslərin, vergi ödəyicisi kimi vergi orqanında uçotda olmayan şəxslərə göstərilən xidmətlərdən başqa xidmətlərin göstərilməsini həyata keçirən şəxslərin. Sonra qızıl, ondan hazırlanmış zərgərlik və digər məişət məmulatlarının, eyni zamanda almazın satışını həyata keçirən şəxslərin sadələşdirilmiş vergi tətbiq etmək hüququ olmayacaq. Xəzdəri məmulatlarının satışını həyata keçirən şəxslərin sadələşdirilmiş vergi tətbiq etmək hüququ olmayacaq və bina tikintisi fəaliyyəti istisna olmaqla lisenziya tələb olunan fəaliyyət növü ilə məşğul olan şəxslərin. Vergi məcəlləsinə edilmiş dəyişikliklərdən ilk növbədə vergi ödəyiciləri yararlandı. Yəni, güzəşt və azad olmalar məcəllə qüvvəyə mindiyi tarixdən, yəni 2001-ci ildən bu dövrə qədər güzəşt və azad olmaların tərkibi hər il artırılır. Bu ildə artırıldı və iqtisadi səmərəliyə əsaslandı. İkinci, yararlanan və mənafələrinə xidmət edən qrup fiziki şəxs olan istehlakçılardır. Bunlar ödədikləri əlavə dəyər vergisinin 15%-ni, yəni nağdsız qaydada ödədikləri əlavə dəyər vergisinin 15%-ni, nağd qaydada ödədikləri əlavə dəyər vergisinin 10%-ni geri almaq hüququna malikdirlər. Üçüncü qrup muzlu işlə əlaqədar gəlir əldə edən şəxslərdir ki, vergi məcəlləsinin 101-ci maddəsinə edilmiş dəyişikliyə əsasən sahibkarlıq subyektlərində işləyən fiziki şəxslər muzlu işlə əlaqədar 7 il müddətinə gəlir vergisindən azaddırlar. Dördüncü, elm, təhsil, səhiyyə, idman və mədəniyyət sahəsində fəaliyyət göstərən müəssisə idarəvi təşkilatlardır ki, bunların da mənafeyinə xidmət edən norma 106-cı maddəyə əlavə olundu. Yəni, bu nə deməkdir? Vergi ödəyicisi hesabat ilinin mənfəətinin 10%-dən çox olmayan hissəsini Nazirlər Kabineti tərəfindən müəyyən edilən meyyarlara cavab verən elm, təhsil, səhiyyə, idman və mədəniyyət sahəsində fəaliyyət göstərən müəssisə idarəvi təşkilatlara köçürülən hissəsi, həmin mənfəətin köçürülən hissəsi 2019-cu ilin yanvar ayının 1-dən 10 il müddətinə mənfəət vergisindən azaddır. Yəni, vergi ödəyicisi mənfəətinin 10 hissəsini Nazirlər Kabineti tərəfindən müəyyən edilən, Nazirlər Kabineti tərəfindən müəyyən edilən meyyarlara cavab verən elm, təhsil, səhiyyə, idman və mədəniyyət sahəsində fəaliyyət göstərən idarə müəssisə təşkilata köçürürsə, həmin hissədə mənfəət vergisindən azaddır. Yəni, bu da elmin, təhsilin, səhiyyənin, idmanın, mədəniyyətin inkişafı üçün müəyyənləşdirilən normadır vergi məcəlləsində. Digər bir istiqamət isə ekoloji çirklənmənin qarşısının alınması və vətəndaş təhlükəsizliyinin önə çəkilməsinə xidmət edən normadır. Yəni, vergi məcəlləsinə edilmiş dəyişikliyə əsasən elektrik mühərriki ilə işləyən avtomobillərin idxalı ƏDV-dən azaddır. Yəni, digər avtomobillərdə idxalda əlavə dəyər vergisi ödənilir. Amma elektrik mühərriki ilə olan avtomobillərdə isə əlavə dəyər vergisi idxalda azaddır. Yəni, bu o deməkdir ki, yəni biz qanunverici orqan və bu dəyişikliyi hazırlayan şəxslərin məqsədi
ekoloji çirklənmənin qarşısına alınmasıdır. Digər bir məqsədi. Və eyni zamanda avtobuslara tətbiq olunacaq aksi dərəcələrinin əmsallaşdırılmasıdır. Bu nə deməkdir? Yəni, adi halda vergi ödəyicisi avtobus idxal edirsə Azərbaycan Respublikasına, mühərrikinin həcmi 4000 kub santimetrə qədər olduqda, hər kub santimetrə qədər ödənilən aksiz dərəcəsi 2 manatdır. Yəni, 4000 kub santimetrə görə ödəyəcək aksiz vergisi ümumilikdə 8000 manatdır. Amma bir il istehsal tarixindən bir il keçibsə və 100000 kilometrdən artıq məsafə qət edibsə, həmin avtobuslar idxal olunanda 1.5 əmsal vurulur onlara. Yəni, belə desək, daha düzgün olar, 2 manat yox, 3 manat ödəyəcək. Yəni, bunun da məqsədi yenə də həm təhlükəsizliyin önə çəkilməsidir, həm elektrik, daha doğrusu ekoloji çirklənmənin qarşısının alınmasıdır. Yəni, bu məqsədlərə xidmət edir dəyişikliklər.